Salam CBC FM radio dinləyiciləri. Efirdə vətən uğrunda verilişidir. Studiyada sizinlə Azərbaycan Milli Elmlər Akademiyası, Mərkəzi Elm Kitabxanası, Qarabağ Müharibəsi Qəhrəmanları Fondunun rəhbəri, Vətən Müharibəsinin şəhidi Polkovnik Babək Səmlinin bacısı Rüxsanə Səfərzadədir. Xoş gəlmisiniz studiyamıza. Bugünkü qonaqlarımızı təqdim etmək istərdim. Azərbaycan Silahlı Qüvvələrinin kapitanı, 2-ci Qarabağ müharibəsinin şəhidi Elman Babaxanovun anası Validə xanım Babaxanova və qazimiz Mahmudov sahibdir. Elman Ağa Mirzə oğlu Babaxanov 1993-cü il dekabrın 17-sində Bakı şəhərində anadan olub. Ali hərbi təhsilini Cəmşid Naxçıvanski adına hərbi liseydə, daha sonra Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində almışdır. Elman ailəli idi. Asen adında bir qızı vətənə yadigar qaldı. Azərbaycan ordusunun baş leytinantı olan Elman vətən müharibəsi zamanı Cəbrailın, Füzulinin və Xocavəndin azadlığı uğrunda gedən döyüşlərdə savaşmış və Hadrutun azad edilməsi zamanı şəhadətə ucalmışdı. İkinci fəxri xiyabanda dəfn olunub. Şəhadətindən sonra vətən uğrunda Xocavəndin azad olunmasına görə medalları ilə və Azərbaycan bayrağı ordeni ilə təltif edilmişdi. Vətən müharibəsi savaşı təkcə işğal altında olan torpaqlarımızın azad olunması ilə bitmədi. Bu savaş həm də qalibiyyətli yekunu ilə milli heysiyyətimizi özümüzə qaytararaq xalqımızın qürurunu, onun özünə inamını və döyüş ruhunu yüksətdi. Əlbəttə, Elman kimi qəhrəman oğullarımızın sayəsində. Validə xanım, Elman necə bir evlad idi? İstərdik ki, onun uşaqlığından danışasınız bizə. Buyurun. Salam, hamınızı salamlayıram. Elman çox yaxşı uşaq idi. Elman elə, mən heç vaxt onun üstünə nə qışqırmışam, nə döymüşam. Nə deyirdim, bir dəfə ona bəs idi. Bir dəfə söz deyirdim, bəs idi. Əlaçı idi, yaxşı oxuyurdu. Məktəbi 8-ci sinifdən Cəmşid Naxçıvanskaya getmək istəyirdim. Mən qoymadım ki, tək uşaqdır, tək qalacağım. Gördüm, çox əziyyət çəkib bir il. 9-cu sinifdən sonra mən razılaşdım ondan. O da getdi, oxudu. Naxçıvanskini qutardı, Ali Akademiyanı qutardı. Onu təyinatı vermişdilər Naxçıvana. Naxçıvanda da 5 il işlədi. Baş leytenant oldu. Müharibəyə də gedəndə bizə deməmişdi, müharibə gedə-gedə buna vaxtından əvvəl kapitan rütbəsi verdilər. Bir də şəhid olanda bizim xəbərimiz oldu ki, Elman müharibədə oldu. Aynı 8-i. Şəhid olan vaxtı da biz onu dinləyərkən, onun haqqında dinləyərkən də komandirinə demişdi ki, onu biz hamısı sonra bilmişik. Komandir gələndə danışdı bizə necə o minimaliyyata düşdü, necə sücəyət göstərdi. Sonra dedi ki, hər şey yaxşı olacaq. O söz bizi çox kövrətdi. Elə oturub biz Mərkəz Elmi Kitabxanada, Qarabağ Fondunda araşdırıldıq Elmanı, onun haqqında oxuyurduq. Hə, o ildə iki də olan zaman hər şey. O ildə iki dəfə gəlirdi Otpiskaya. Onun sinif yoldaşları indiyənə kimi bizə də gəlirlər. Hər mayda, bir də dekabrdə gözləyirdilər ki, Elman gələndə o hamısından bir yerdə gedirdilər gəzməyə, unutmurdular. Elə uşaqlar indi də unutmurlar, gəlirlər. Allah özü nə deyək, ruhun şad eləsin. Evladı necədir? Həmişə atasını gələndə, həmişə deyirdi o sözü ki, hər şey yaxşı olacaq, hər şeyə onun sözü idi. Evladı öcə 5 yaş oldu, bu il inşallah məktəbə gedəcək. Neynəsin, uşaqdır, indi şəkillərdə axtarır. Bu atadır, bu mənəm, bu nənədir, bu mamadır. Belə. Allah hamısını qorusun. Amin, amin. Allah özü böyütsün, xeyirli. Mahmudov sahib Bəkiroğlu 1961-ci ildə Cəbrayıl rayonu Niyazqullar kəndində anadan olub. Orta məktəbi bitirdikdən sonra Moskva şəhərində hərbi xidmətdə olub. Xidmətini başa vurduqdan sonra Bakı şəhərində Nərmanov rayonu polis şöbəsində polis əməkdaşı kimi işə başlamışdı.
təqaüddədir. Ölkəmizin ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə 1990-1994-cü ilə qədər iştirak etmişdir. Müharibə veteranıdır. Vətən müharibəsi veteranları İctimai Birliyinin Yasamal şöbəsinin sədr müavinidir. Torpaqlarımızı işğaldan azad etməklə yanaşı, söz sahibi olmağımızla, milli kimliyimizin qayıtması ilə qürur duyuruq. Və bu qüruru bizlərə yaşadan qalibiyyətimizin rəmzi olan şəhidlərimizə, zabitlərimizə, qazilərimizə borcluyuq. Bu hadisələrin içərisində olan bir hərbçi kimi Sahib müəllim, istərdik sizi eşidək. Buyurun. Əvvəla salamlayıram hamınızı. Bizi bu studiyaya dəvət etdiyinizə görə sizə təşəkkürümü bildirirəm. Çox sağ olun. Mən 90-cı ildən 94-cü ilə qədər Qarabağda gedən bütün döyüş əməliyyatlarında iştirak eləmişəm. Bəli. Hər bir əməliyyatlarda da olmuşam. Məsələn, o vaxtı biz növbə ilə gəlirdik. Bakıya biraz istirahat edirdik. Növbə ilə də gedirdik. O vaxtı polis sistemində işləyirdim mən. Milli sistem idi o vaxtı. Mən hər gələndə istirahat heç yada düşmürdü, könüllü ərzə verirdim ki, məni bir də aparın. Mən gedirdim də. Bir çox döyüşlərdə iştirak eləmişəm. Yadda qalan döyüşlərdən biri də Ağdam rayonunun Cindi kəndində olub. Orada məlumat aldıq ki, bizim Azərbaycan kəndlərini gecə erməni yaraqları incidir, atəş açırlar. Və orada biz gündüz vaxtı idi, əməliyyat keçirdik. Erməniləri hər cəhətdən maliyyələşdirən, həm silah cəhətdən, həm maddi cəhətdən maliyyələşdirən erməni yaraqlarının tutulmasında, zərərsizləşdirməsində mənim böyük rolum olub. Şəxsən ikisini mən özüm zərərsizləşdirmişəm. Belə də ki, o vaxtı, biz döyüşən vaxtı çox böyük ruh yüksəkliyi var idi. İndiki kimi, indi də. İndi mən bir müharibə veteranı kimi bildirmək istəyirəm ki, bu gənclərin hamısının vətənpərvər ruhunda vətən naminə yetişdirmək lazımdır, marifləndirmək lazımdır ki, onlar da gələcək nəslə öyrətsin. Bəli. Məsələn, mən ikinci bu 44 günü müharibə vaxtı mən könüllü ərzə verdim ki, gedim. Heç olmasa döyüşə də bilərəm. Amma biz döyüş taktikasını bilən adam kimiyiz. İstərdim ki, əskərlərimizə öyrədək. Bəli. Bu taktikaları. Onlara da bir köməkliyimiz dəysin, amma məsləhət görmədilər mənə. Belə də ki, onu bildirmək istəyirəm ki, bu 44 günü müharibədə çox böyük fədakarlıq göstərdilər bizim döyüşçülərimiz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. O şəhidlərimizin qan bahasına alındı torpaqlarımız. Və Ali Başkomandan Cənab İlham Əliyevin müdrik siyasəti sayəsində əldə olundu bu qələbəmiz. İndi əlbəttə bizim alnımız açıq, başımız dikdi, çünki torpaqlarımız azad olundu. Çox şükür. Çox şükür bugünkü günümüzə. Bəli. Valide xanım, Elmanın qızı ilə bağlı, Asiyana ilə bağlı arzular nə idi? Nə düşünürdü? Necə görmək istəyirdi Asiyananı? Düzdür, kiçik idi. Artıq Elman şəhid oldu. 2 yaşı var idi Asiyananın. Bəli. Elman işdən gələn kimi elə uşaqla oynayırdı. Sonra otururdu, çay içirdi, yemək yiyirdi. Deyirdi, mənim qızım həkim olacaq. O onu istəyirdi. Qızı da inşallah bu il məktəbə gedəcək. İnanıram ki, o da Elman kimi aylaçı olacaq, yaxşı oxuyacaq. Atasının adına layiq böyüyəcək. Bəli, bəli. Elman 5 dili bilirdi. Azərbaycan dili, Rus dili, Ləzgi dili, İngilis dili, bir də erməni dili. 5 dənə dil bilirdi. Xəritəni də qəşən bilirdi. Aylaçı idi Elman. İnşallah onun qızı da onun kimi davam edəcək. Ayla oxuyacaq. İnşallah Allah sizə qismət eləsin, elə onu həkim kimi görəsiz, Elmanın arzuladığı kimi. Asiyana
tek Hele sizi. Elman Bacısı da hekimdi. Güzel. İnşallah Asya'mız da büyüyer olarak. Bəli, bəli. Asya'na kimi balalar bütün vətənin evlatlarıdır. Allah onları qorusun. Allah özü sizə can sağlığı. Şəhid balalarımızı rəhmət eləsin. Məkanları cənnət bəli. Olsun. Bəli. Qazilərimizi can sağlığı versin. Amin. Sahib müəllim, istərdik bu bir qədər də bu Veteranlar Birliyindən danışasınız. Gördüyünüz işlərdən. Biz demək Yasamal rayon bəli. İctimai Birliyi, Veteranların İctimai Birliyi çox gözəl kollektivi var. Başda elə bu sədrimiz Salman müəllim də. O tez-tez tədbirlər olur və bu tədbirlərdə bütün kollektiv iştirak eləyir. Bəli. Hətta bu WhatsApp-da qrup yaratmışıq. Bir şey olan kimi, bir məlumat olan kimi oradan hamı əldə eləyir o məlumatı. Sırağa gün elə bu bizim şəhid kapitan vardı, onun anım günü idi, iştirak elədik. İkinci bu zatda Fəxriyabanda. Elə Salman müəllim mənə özü dedi ki, bəs siz intervyu verməlisiniz. Dedim, hansı tədbir olur olsun, mən iştirak edə bilərəm. Tez-tez biz gedirik Fərxiyabana, şəhidlərimizi yad edirik. Sonra bu İctimai Birliyin işləri olur, orada yaxından köməkliyə eləyirik, kollektivdə köməkliyə eləyir. Çox aktivdirlər. Yəni, şəhid ailələrimizlə şəhid ailələrin yoxlamağa qazilərimizlə. Gedirik şəhid ailələrini, məsələn, bəli. Yoxluyuruq. Heç olmasa təskinlik veririk onlara. Bəli. Sonra gənclərimiz var, gəlib, o döyüşçü gənclərimiz. Bəli. Onlara, məsələn, qazilərimiz var, veteranlar dəstək olduq. Sonra müharibə heç görməyən gənclər var, onları marifləndirir ki, vətənpərvər yorumda. Yəni, heç istəmirik də bundan sonra müharibə olsun, sülh, əmin-əmanlıq olsun. Bax, bu cür qaydada biz istəyirik ki, gələcək bu gənclərimiz vətənpərvər olsunlar. Bəli, necə, əsgərlərimizi necə görmək istəyirsiniz? Yəni? Biz əsgərlərimizi, bəli. Bilirsiniz necədir, qoy belə deyək də, bu 44 günlük müharibədə o qədər gözəl döyüşdülər ki, fədakarlıq göstərdilər, çox qəhrəmanlıq göstərdilər. Hətta bütün o xarici ölkələr, bütün dünyanın çox ölkələri bizdən döyüş taktikasını öyrənirdi. Ki, necə döyüş, siz çox gözəl döyüşmüsünüz. İnanmırdılar. Bir oldular. Bəli, əlbəttə, həqiqətən də bizim milli ordu, silahlı qüvvələr, Azərbaycan silahlı qüvvələri nə qədər danışsan, qutarmaq olmaz onların qəhrəmanlığından. İndi yenə deyirəm, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimiz düzdür. Ölməyib, onlar diridirlər. Bəli, əlbəttə. Allah təryanında. Qalanlara da Allah can sağlığı versin. Qazilərimizə Allah kömək şəfa olsun. Versin. Şəfa versin. Bəli. Allah Azərbaycanı yaşatsın. Bütün evlərdə həmişə xoşbəxtlik olsun. Sevinc olsun. Allah dövlətimizi qorusun. Bəli, biz bu müharibəni də elə dövlət, ordu, xalq birliyi nəticəsində əldə etdik, qazandıq. Biləşəyik oğullarımız, balalarımız, qardaşlarımızın sayəsində biz zəfər çaldıq. Mən Elmanın əskərlərini xiyabanda görürəm. Onlar çünki gəlirlər, heç kimi tanımırdım. Onlar gəlirlər. Onlar danışırdılar ki, Elman bizə bizim komandir idi, amma bizə komandirlik hiss elətdirməyib. Bizlə bir olub. Ayağındakı corabı çıxardıb bizə giyindirib, dərman alıb xəstə olanda. Bizlə bir olub, komandirlik bizə hiss elətdirməyib. Bu, Elman bilir başqa-başqadır. Onlar Elmandan ancaq hamısı yaxşı danışırlar. Məktəbdir, əlaçıdır. Heç kimi heç vaxt incidməyib, heç kimi pis söz deməyib. Müharibə vaxtı da göstərdiyi şücayətə görə ona vaxtından tez kapitan... Bəli, bəli, ayın 4-ü, noyabrın 4-ü
gösterdiği su cihetine göre ona kapitan rütbesi verdiler. Ayın 8'i de şehit olup kapitan olmak istiyordu. Muharebeye de gelende bize demişti ki işte saklıyorlar. Hamısından gizledip ama dostlarından hamısından yazışırdı. Sınıf yoldaşlarından, dostlarından. Ama ya derdi ki ben cavan general olacağım. Böyle çok sevinirdi. Hemşe derdi her şey yaxşı olacak. İşini o kadar çok istedi. O kadar işini sevirdi. Çok. Birinci derecede onun işiydi. Çok istedi öz işini. Herbiçi olmağı. O Nakhçıvanski'de öyle okuyanda her altı pazar gelende forma giyinirler ahı. O formanın necə gəlirdi, elə bir doğrudan hamısı uşaqlar indi de deyirlər ki o bizim generalımızdı. Biz ona öyle baxmışıq general kimi. Evet, bu general kimi de dövüştü. General kimi de valla şehadete ucaldı. Yoldaşı demişti ki sen dedin kapitan olacağım mene beste de kapitanı kim yok dedi. Ben cavan general olacağım hamısından cavan. İyi vaktinden evvel de kapitan oldu. Allah ruhlarını şad eylesin. Amin. Allah sizlere sabır Amin. versin. Çok sağ ol. Allah yoldaşına sabır versin inşallah. Balasını xeyirli sizin köməyinizlə, böyüklüyünüzlə böyütsün. İnşallah ki. O kadar vətənpərvər idi ki müharibəyə de gedəndə onun bir dənə qızı, bir dənə bacısı, bir dənə yoldaşı, bir dənə mənim. Dördümüzün bir dənə idi o. Ama vətən sağ olsun diye bizi de görmedi getdi. Bəli, vətənə qurban Görüşmə, verdi vətənə sizi özünü də. qoy. Bəli, Bəli, sizi bəli. də, ailəsini də, balasını da yəni düşünmədi, vətənini düşündü. Torpağını azad etdi. Var olsun belə oğullarımız Sahib müəllim. Həqiqətən də Əlbəttə, var olsun. fəxrimizdir. Fəxr gurur duyuruq. Gurur Vallahi duyuruq. nə qədər düzdür, çətindir. Axtarırıq onları, amma vallahi gurur duyuruq ki, bu Əlbəttə, uşaqlar gurur duyuruq. Elman özü bizim. kəşfiyatçıydı. O müharibəyə gedəndə xüsusi təyinatlara qoşulub, elə vuruşub. Orada da uşaqlar gəlmişdilər, onlar da danışırdılar. Elman gələndə bizə o qədər asan da olub ki, birinci tabor Naxçıvan gələndə biraz çətinlik çəkdik. Ama Elman geri gələndə biz rahat oldu bizə. Xəritəni qəşəng bilirdi. Erməni dili qəşəng bilirdi. Deyirdik ona ki Elman bak, oxu bak belki bizi söylerler bak ne yazıblar. Her şey okuyurdu. Xəritəni göstərirdi. Çok dil asandı idi bizde. Elə bizden elə ayaqlaşıb. Elə bir bizden bir okuyup. Ama Elman xüsitaynatlı deyirdi. Kəşfiyyatçıydı. Onlarla ayaqlaşıb gedib. Axırıncı günü de komandir deyib, uşaq onlar az qalmışdılar. İki yere bölünməlidirlər de. Bir komandir deyir ki, mən bu neçə nəfərim, mən bu tərəfə gedeceğim. Bir Elman deyir ki, mən de bunlarla gedeceğim. Komandir deyir ki, mən xüsusi təyinatlı var da orada adam. Elmana demişim ki, Elman sen qəşəng vuruşursan. Ama sen keşfiyatçısın. Yani evli de uşağı var. İstemedim qabağa geçsin. Demişim ki xüsusi təyinatlı geçsin da. Deyir Elman eli narazıçılıq elədi. Dedi ki komandir haksızlık eləyirsən. Üzümə deyir durdu da mən ona heç nə deyə bilmədim. Helənçi getdi qabağa. Dedik komandir düz eləmirsən deyir. Belə heç komandirə də baxmadı getdi qabağa. Fəxr etməlisiniz. Mən başa düşürəm çətindir ailədə. Mən də qardaşım şəhid olub görürəm Allah rəhmət eləsin. çətindir. Allah cəmi şəhidlərimizin ruhunu şad eləsin. Allah onlara rəhmət eləsin. Fəxr edirik bütün şəhidlərimizə. Bəli, Ondan vallahi. uca ad yoxdur. Yoxdur, həqiqətən yoxdur. Mən Düzdür, ağırdı Rəksana xanım, bu çətindir. valideynləri, yaxınları üçün, Bəli, hamımız bəli. üçün ağırdı, hamımızın da şəhidi. Bəli, bəli. Amma ki,
insanlar. Qürur duyuruq, fəxr eləməliyik. Hər adama da nəsib olmur o şəhidlik. Doğrudur, sahibəm. Mən Fəxri Xiyabana tez-tez gedirəm. Gedəndə inanırsınız, təsəvvür edirəm ki, onlar diridi söhbət eləyir. Bax, bu qaydada. Şərəf bilirdilər, ölümü də şərəf bilirdilər. Şərəf ölümdədir. Bəli, vətən uğrunda canlarından keçdilər. Allah onların ruhunu şad eləsin. Amin. Bütün Azərbaycan onlarla fəxr edir. Bəli, bəli, fəxr edir. Hamımızın fəxr edir bizim şəhid balalarımız. Unudulmayacaq onlar heç vaxt. Heç vaxt, hər zaman nə qədər Azərbaycan yaşayacaq, dövlətimiz yüksəklərdə olacaq. Onların da adı yaşayacaq. Onlar da yaşayacaqlar, daim onlar yaşayacaqlar. Biz onlarla qürur duyuruq, siz analarla qürur duyuruq ki, belə evladlar yetişdirmişsiniz. Minnətdarıq sizlərə. Qazilərimizi Allahdan şəfaat edirik, var olun deyirik. Gəldiyiniz üçün sizlərə təşəkkür edirəm. Sağ olun. Çox sağ olun. Siz də sağ olun. Çox sağ olun gəldiyiniz üçün. Bugünlük bu qədər. Biz FM Radio dinləyiciləri inşallah görüşərik. Sağ olun.